Bugün problemini işıqlandırdığımız ailə yardımlıdan Masallıya dolanış üçün pənah gətirib. 15 ildir ki, burada məskunlaşan ailə yardımlıda olduğu kimi Masallıda da bir gün görməyib. Ümumiyyətlə, son zamanlar Cənub bölgəsindən gələn şikayətlər burada vəziyyətin əməlli başlı çətin olduğunu, kreslo sahiblərinin sadə vətəndaşları unutduqlarını sübut edir. 13 nəfərli ailənin durumu neft-qaz ölkəsi olan Azərbaycana heç yaraşmadı. Yazıb oxumağa belə həsrət qalan uşaqlar, həyatda nədən xoşları gəlir, heç onu belə ifadə edə bilmirlər. Ağız dolusu yenə deyək, uşaqlar bizim gələcəyimizdə. Məmurlar da gələcəyimizə belə qiymət verir. Ümidim sənsən Sosial İnkişafa Yardım Cəmiyyətinin təşəbbüsü ilə biz gəlib, yəni bu ailənin problemləri ilə maraqlanmağı qərar aldı. Burada demək, bu həmin bu balaca evdə nənə də ev demək olmaz da demək. Demək nənədən əlavə demək 10 uşaq böyüyüb. Bunların 2 nəfər də ata-ana, yəni cəmi bir yerdə 13 nəfər. Yəni bu kasıb evdən indiyə qədər elə bil 4 qız və 1 oğlan demək ailə həyatı qurduqları üçün ayrılıb. Hazırda evdə 5 uşaqdır, 2 qızdır, 3 oğlandır və bunların əksəriyyəti məktəb yaşlıdır və bunlar amma məktəb deyilən bir şey tanımırlar. Yəni də kimi təhsil almırlar. Heç hərfləri də tanımırlar. Demək, elə belə adı vaxtda ata taksi sürücülüyü eləyib, müəyyən çörək qazanıb. İndi o vəziyyətlə dayanıb. Ailə tam imkansız, köməksiz vəziyyətdədir. Nə ünvanlı yardım alırlar, nə digər müavinət alırlar. Dərdlərində eşidən yoxdur o şəkildə. Xahiş edirəm, gəlin yaxından çəkin. Xala, siz hansı rayondan gəlmişsiniz bura? Yardımlıdır. Neçə il olar gəlmişsiniz? 15 il. 15 ildir gəlmişsiniz də, yəni elə bir çörək dalınca gəlmişsiniz də burada. İndi bayaq söhbətdə dediniz ki, qızız, yəni ki, bu uşaqların anası tiyələk yığmaya məşğuldur, ata da taksistçilik edir. Bu necədir şəraitiniz, dolanışığınız? Dolanışığımız pis. Görəcəm də göz qabağındadır. Və sizə kimlər kömək edir? Hara müraciət edirsiniz? Valla yazdıq, Xoşqədama cavab gəlmədi. Soyuducuda bir şey var, onlar baxay. Bax, bayaqları gətdilər. Bunu təzə gətiriblər. Hə. Gətirməmiş nə var idi burada? Bunu üstə gətiriblər. Ha. Kim gətirib? Bu ümidim sən gətirib. Allah kömək edər olsun. Ablar gətirib. Qızım yaxın gəlsən. Hərfləri tanıyırsan? Yox, heç məktəb zad görməyəm, sən indiyəcək. Hara getmişdin, hansı məktəbə? Yaxdayım. Və nə oldu? Gedirdin dərsə, nə qədər, neçə ay getdin? Məktəb bağlandı. Yox, bir 2-3 ay getdim və hərfdə doğru yetmədilər sizə. Yox, hərf bilir. Hansı hərfə bilirsən? O, A. Neçə yaşı var? 10 yaşı var. O, A-yı bilir də. Və bacın getmir məktəbə? Sən gedirsən də. Nə olacaqsan böyüyəndə sən? Polis. Polis olacaqsan. Niyə polis olmaq istəyirsən? Ədalətə bərpa eləmək. Nədən xoşun gəlir sənə? Heç nədən? Nədən xoşun gəlir? Nədən xoşun gəlir? Futbol oynamaqdan xoşun gəlir? Sizdən xahiş eləyəm ki, İlham Əliyevə, Mehriban Əliyevə bizə köməkli eləsin, bu evi tiysin, uşaqlar rahat yaşasın. Rayon rəhbərliyinə xahiş edirəm. Masallı rayon rəhbərliyinə. Masallı icra hakiminə. Vətəndaş bu şəraitdə yaşayır. Baxın, evi burada Azərbaycan vətəndaşı yaşayır 21-ci əsrdə. Baxın. Bu necə yaşayışdır? Bu rayon rəhbərlikləri hara baxır? Masallıda məskunlaşır da bu vətəndaş. Yaxşı, bu Masallı rayon icra hakimi hara baxır? Nəyə baxır? Burada insan yaşayır, görəsən. 21-ci əsrdə
10 baş ailə gör necə yaşayır. Ölkə rəhbəri. Budur 21-ci əsrdə Azərbaycan xalqı burada yaşayır. Bax, bu evin çöl görünüşü burada. Burada yağış yağsa, nə bilim, bunlar necə yaşayar? Yağışda yaxda yəqin ki, eviniz... Yağışda deyil, yox, üstünə klonka çaymış, yox. Yalnız üstümüzə. Hə, damı üstümüzə. Bax, qışda, qarda, yaxda, soyuqda bu evdə, bunun harasında qalırsınız, nə tər qalırsınız? Qarda da, soğuda da adam öləyib, üçün evdə də. Və icra hakiminə siz müraciət elədiniz, bizə kömək eləyirin ev üçün, ya iş üçün, nə deyirlər sizə, kimə deyirlər, nə deyirlər, kim deyirlər? Valla gəlib çəkdilər də kompüterinə, zadilə bir yerə. İcra hakimin işçiləri? Bəli. Heç bir kömək eləmədilər? Yox, eləmədilər. İmkanlı şəxslər, yəni kimin imkanı çatırsa əlaqə nömrə də qoyacaq, xarş edildi, köməkli elin bu ailəyə. Bu ailə çox azın-azalı vəziyyətdə yaşayır, 10-baş ailədir. Yəni uşaqlar, az yaşlı uşaqları var. Vəziyyət çox pisdir bunların vəziyyəti. İnanaq və ümid edək ki, masallını idarə edənlərlə birgə vətənimizin qeyrətli adamları yardım əllərini uzadacaqlar.